İsrailin paytaxtı Tel-Əviv şəhəri yaxınlığında yük maşını avtobus dayanacağına çırpılıb. Hadisə nəticəsində 6 nəfər ölüb, 50-dən çox adam xəsarət alıb. Onlardan bir neçəsinin də vəziyyətinin ağır olduğu bildirilir. Məlumata görə, yaralanların çoxu yaxınlıqdakı muzeyə baş çəkməzdən əvvəl avtobusdan düşən yaşlı vətəndaşlar olub. Ərazidə nəqliyyatın hərəkəti qismən məhdudlaşdırılıb. İctimaiyyət zərər çəkənlər üçün qan verməyə çağırılır.